Dəyişmək çox olacaq. Trump bizə yaxın adam olub, o vaxt prezident işləyəndə Azərbaycanı sevirdi, xoşu gəlirdi. Hələ dostluq eləyirdi, o köhnə dəmir yolu naziri var idi, onunla, ziyanla, zadla, belə. Trump yaxşıdır, qoy olsun, qoy olsun. Müharibə deyəcək, qoymaz Rusiya ilə Ukrayna məsələsi həll eləyəcək. Yaxşıdır, şükür, əla. Trump gəlsə, bəlkə də Ukraynada müharibəyə kömək eləməyəcək, bu bir. Qafqaza müdaxilə eləməyəcək, bu iki. Mənə elə gəlir ki, pis olmaz, Azərbaycanın münasibəti yaxşı olub. Ermənistana arxa çıxmasına da bizə arxa çıxsınlar, köməkli eləsə sülh olsun. Belə istəyərəm, Ukrayna müharibəsi həll olunsun. Çünki həm ora ilə dolanır da. Dolların məzənəsinin düşməsini istəyərim. Valla bizə qarşı heç bir pis bir şey işləri olmasın. Valla olan pisliyiləri dəyməsin bizə, yaxşılıqlar lazım deyil. Nəyin dəyişməsini gözləyərdik? Gediş-gəlişin asan olmasını, iki dövlət arasında münasibətlərin yaxşılaşmasını. Azərbaycanla ABŞ arasında normal münasibət varmı ki? Elə bir şeydir ki, ABŞ imperiali siyasətindən əl çəkməlidir, o da əl çəkəsi deyil. Məncə demokratlardan yaxşıyorlar. Valla indi də bir ki, soyuq münasibət var, nəsə hiss olunur da. Amma istəyirəm ki, əlaqələrimiz daha geniş və yaxşı olsun, əvvəlki kimi gediş-gəliş də belə asan da olsun və yaxşı olsun. Bəs insan haqları, demokratiya sayəsində dəyişiklik gözləmək dəyərmi sizə? Dəyər. Dəyər və bu inşallah daha yaxşı olacaq. Dünya praktikasını nəzərə alıb daha irəli gedəcək inşallah. Nələr dəyişmək? Demokratiya olsun. Azərbaycanın demokratiya yoxdur. Sadəcə söz azadlığı yoxdur. Başqa heç nə deyə bilərəm? Burada... Tamsızlə, valla, indi yavaş-yavaş hamısı gedir öz yoluyla. İnşallah lazım səviyyə də olacaqdır. İndi də pis döyür, indi inşallah bula gittiğindən da yaxşı. Valla, nə bilim, bir söz üstü, bir fikrim yoxdur. Valla, belə görürəm ki, heç nə dəyişməyəcək, nə də heç nə gözləmir. Yəni, biz elə öz işlərimizlə məşğul olsun, yaxşıdır. Bizə nə fərqi var ki?